Atam özü qoru, özü bax, möhkəm ol günə. Nə tər ki, o televizorda göstərirlər səni, o duruşunla möhkəm ol günə atam. Bir ildən çoxdur hərbi xidmətdə olan əskər Vüsal Şakərimovun mərdliyini, qorxmazlığını ailəsi və komandirləri çox gözəl bilirlər. Məğrur duruşu ilə isə bir anda bütün Azərbaycanın qəhrəmanına çevrildi. Cəbhədə döyüşmək üçün oğul böyüdən valideynlərinin isə indi sevinclərinin həddi hüdudu yoxdur. Dedim ada, nöjəli bu Vüsaldı, bu Rembo, Rembo deyirlər dedim, bu Rembo kimi özünü böyle şey elədi ya, çekti özünü dedim abi ağırlaya. Bir de görün qoşular gəlirlər ki, pes, ayla pes Vüsalı göstərirlər televizorda. Böyükdən balacaya hamısı, hamısı sevinir ki, pes Vüsalı orada göstərirlər, belə duruşun azadına belə hə, fəxirliyirik. Vüsalın atası deyir, onun sanki ürəyinə damıb ki, oğlu ön xəttdə düşmənin başına od əliyir. Yayılan videodan sonra isə o tam əmin olub ki, Vüsalın atdığı hər mərmi düz dəqiqliklə hədəfi məhv etməklə milyonlarla həmyerlimizin ürəyindən tikan çıxarır. Sosial şəbəkələrdə də atışı görünür, yaxşıdır, sərrast atır. Dəqiqliklə vurur bana. Duruşu necə vurur? Duruşu yaxşı, iki əskər, Azərbaycan əskəri. Nətər olmalıdır, Azərbaycan əskəri. Çəkiliş zamanı Vüsaldan qəfil zəng də gəldi. Nətər tamaşaçılar o məğrur görüntüləri ilə yaddaşlarda qalan Vüsalın özü artıq atası ilə danışır. Hal-hazırda Vüsal atasına danışır. Tək salamaçılar var. Bax, bir binə danışır. Salam atam, salam, səni təbrik edirəm, bütün dostlarımla, hamına bir yerdə. Hazırda ön cəbhədə döyüşən Vüsal Xəzər Xəbər vasitəsilə ən böyük arzusunu da dilə gətirib. Azərbaycan sənə qulaq asır. İnşallah, Şuşadan yığarım, inşallah yığarım. İnşallah. Vüsalın düşmənin başına od ələdiyi top artilleriyanın snayperi də sayılır. Dəqiqlik üçün yüksək peşəkarlıq tələb edir. Atəş zamanı yaxın məsafədə durmaq özü belə bir cəsarət istəyir. Vüsal isə bu duruşu ilə D-30 topunun simvolu oldu. Sipərin keçilməz olsun, Azərbaycan əskəri. Sizinlə qürur duyuruq.